keçirəcəyimiz əməliyyat estetik rinoplastik əməliyyatıdır. Rinoplastik əməliyyatı bugünkü gündə demək olar ki, bütün insanların tanıdığı bir əməliyyatdır. Əməliyyatın icrasında əsas məqsəd burunda eyni zamanda tərəvüz probleminin aradan qaldırılması və əgər estetik narahatlıq varsa, pasiyentin istəyi dəyərləndirilir. Öncə, çəkilişinizdə qeyd olundu ki, əməliyyatdan öncə pasiyentin müxtəlif rakuslarda foto şəkilləri çəkilib və ona uyğun olaraq xüsusi proqramla pasiyentin bəyəndiyi burun forması düzəldilir və pasiyentə məsləhət olunur. Pasiyentin əgər istəyinə uyğun bir nəticə varsa, pasiyent onu dəyərləndirir və bizə bildirir. Və ondan sonra biz onun düşüncəsinə və onun istəyinə uyğun olaraq əməliyyatı inşallah icra edəcəyik. Əməliyyat ümumi anesteziya altında aparılır. Əməliyyat təxminən 1.5-2 saat müddətdə davam etdirilir. Əməliyyatın məqsədi, dediyim kimi, pasiyentin istəyinə uyğun bir nəticə verməkdir. Amma eyni zamanda xüsusi göstərişləri də nəzərə almaq şərtiylə. Hal-hazırda əməliyyata start verilib, əməliyyat inkubasiya olunmaq üzrədir. Əməliyyatın maksimal uğurlu olması üçün nə lazımsa hamısını edəcəm. İlkin yanaşma ondan ibarətdir ki, xəstəmiz ümumi anesteziya altında əməliyyat olunsa belə, pasiyentimizdə həm qanamanı minimala endirmək üçün, həm də ki, dərini açarkən daha rahat və qanaması olması üçün yerli anestetik istifadə edirik. Təbii ki, bu ağrı məqsədi ilə deyil, amma əməliyyatdan sonra ağrıların olmaması üçün nəzərdə tutulur. Bizim görəcəyimiz iş ondan ibarətdir ki, burnun ön burun hampı dediğimiz burun üzeri hündürlüğü vardır. Qalın dərli bir pasiyentdir. Pasiyentin istəyi ondan ibarətdir ki, əsasən bu hündürlüyün aradan qaldırılması, burun ucunun, yayılmış burun ucunun yığcam bir formaya gətirilməsi əsas məqsəd daşıyır. Onun üçün də prinsip olaraq biz əməliyyatda yanaşmamız odur ki, biz əməliyyatın sonunda osteotomiya etməməyi nəzərdə tuturuq. Çünki burun incəliyi, burunun genişliyi normal çərçivələrdədir. Çünki əgər bildiyiniz kimi, yəni burun sümükləri göz bucağından içəridə yerləşirsə, bu artıq incə bir burun deməkdir və buna görə də əlavə travma vermək məsləhət görülmür. Biz sadəcə olaraq üzərindəki burun narahatlığı aradan qaldırır. Burun ucunu yığarsaq, pasiyentin istəyini normal şəkildə yerinə yetirmiş olarıq. İnşallah hal-hazırda biz əməliyyatımızə başlayıb start veririk. Açdığımız zaman çox diqqətli olmaq lazımdır. Çünki diseksiyonun daha dəqiq və incə olması əməliyyatdan sonra burnu bağladığımız zaman o incəlik burunda da daha incə görüntü əldə yaratmış olur. Səsi, diseksiya hissəsi bitdi. Burun tam açılmış vəziyyətdədir. Həm burun çəpər hissəsi, həm xarici burun hissəsi.
daha hazırdır. Bizim istediğimiz edeceğimiz müdaxilat bunlardan asılıdır. Yani bildiğiniz kimi, evvelden dediğim kimi burundaki burun hindirliği, hampını götürmek için elde o müdaxilatı icra edecek. Gördüğümüz burun ucunu biz tam olarak karekteleyip burun ucunu normal formaya getirdik. Sadece olarak gelecekte burun ucunda hem dayanıklılığı elde etmek için hem de gelecekte burun ucunun aşağı düşmemesi için buruna rough grip yerleştirdik ki sabahların kesinlikle narahatı olsun. Yekunlaşma üzrədir. Hal-hazırda burunu normal istədiyimiz formanı burunda ala bilmişik. İndi hal-hazırda biz burunun tam yığılıb normal formaya gətirilməsi üçün istifadə elədiyimiz qığırdaqlardan artıq olan hissəni yenidən bunun səfəri hissəsini yerləşdiririk ki, gələcəkdə burunda dəniz problemləri yaşanmasın. Sizin istəyinə tam uyğundur. Hal-hazırda burun biz bağlayacağız. Sadəcə olaraq pasiyentin üzünün incə olduğunu və burun qanatlarının geniş olduğunu nəzərə alsaq, biz burun qanatlarının dərin hissəsindən bir ölçü götürəcək ki, gələcəkdə burun ucu daha incə formada görünür. Yekunlaşmışdır. Əməliyyatda istədiyimiz nəticəni demək olar əldə etmişik. Heç bir aksesuarı aparmadan, simiklərə toxunmadan buruna normal forma verə bildik. Hal-hazırda əməliyyatın yekun üzrədir. Ətraflarda olan apardığımız kəsiklərin məqsədi isə dərinin qalın olduğunu nəzərə alıb buruna müəyyən gələcəkdə daha incə forma vermək məqsədi daşıyır və onu da həyata keçirdik. Və nəticəni artıq siz qiymətləndirəcək. Bu qoyduğumuz materialın qoyulmasında məqsəd sırf burunun düz gipsi qoyduğumuzda, istiliklər qoyduqda dümdüz formada olmasıdır ki, gips əlimizin altında sürüşməsin və tamlığını qoruya bilək. Hal-hazırda əməliyyatın tam yekun nöqtəsidir və artıq burun üzəri bağlanacaq. Qoyduğumuz bu materialda bunu bəlkə formaya gətirib çalxılayacaq və əlimizlə burundakı burunun istədiyimiz forma qədər sıxa bilərik ki, burun incə və digər bir formada bu qoruyub saxlasın. Beləliklə, əməliyyat yekun vəziyyətə gəlmişdir. Bütün göstəricilər əməliyyat sonunda, orqanik göstəricilər əməliyyatın sonunda tam normaldır. Pasiyentimiz 10-15 dəqiqə ərzində uyarılıb palataya veriləcək. Xeyirli olun. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.